Hacı Zeynalabdin Tağıyev Azərbaycan neft sənayesinin görkəmli nümayəndələrindən biri, milyonçu və məşhur xeyriyyəçi mesenat kimi tarixdə qalıb. Saladlı milli kadrların hazırlanması onun xalqımız qarşısında müstəsna xidmətlərindən biridir. Zeynalabdin Tağıyev ölkə təhsilinin qurulması və inkişafına danılmaz töhfələr verib. O hələ kiçik ikən zəhmətə alışıb, atası 10 yaşında olanda onu bənna yanına usta köməkçisi qoyur. Bir müddətdən sonra Zeynalabdin tikinti ustası və təşkilatçısı kimi tanınır. Torpaqlar hərraca qoyulanda o da icarəyə torpağı götürür. Həmin torpaq sahələrindən çıxan neft isə Hacı Zeynalabdin Tağıyevi milyonçuya çevirir. Amma o qazandığı milyonları həm də xalqın maariflənməsinə, xeyriyyə işlərinə sərf edir. 1901-ci ildə Bakıda ilk qızlar məktəbini tikdirir. Bu, həm də bütün Qafqazda ilk qızlar məktəbi idi. Şəxsi vəsaiti ilə Bakı Şollar su kəmərini çəkdirir. Şəhəri içməli suyla təmin edir. Zeynalabdin Tağıyev xeyriyyə cəmiyyətlərinin də yaradıcısıdır. Məhz bu cəmiyyətlərin maliyyə dəstəyi ilə çox sayda azərbaycanlı xaricdə təhsil alıb. 1920-ci ildə ölkənin işğalı vəziyyəti kökündən dəyişir. İnsanların mülkiyyəti əlindən alınır, milli kadr və ziyalılar təqib edilir. Bu təqib Hacı Zeynalabdin Tağıyevdən də yan keçmir. Onun bütün mülkü müsadirə edilir. Məşhur xeyriyyəçi 1924-cü il sentyabrın 1-də dünyasını dəyişir. İllər keçsə də, xalqımız onun xidmətlərini unutmur. Milli İncəsənət Müzeyində keçirilən 180 illik yübileyi də bunu təsdiq etdi. Tədbirdə Hacı Zeynalabdin Tağıyevin ömür yolundan söhbət açıldı, onun xalqımızın mariflənməsi üçün gördüyü işlər xatırlandı. Hacı Zeynalabdin Tağıyev fenomendir. Bizim tariximizdə ən parlaq insanlardan biridir və mən çox şadam ki, onun o həmişə halının yaddaşında qalacaq və daimə qalacaq. Yubiley mərasimində çıxış edən Azərbaycan Milli Tarix Muzeyinin elmi katibi, tarix elmləri üzrə fəlsəfə doktoru Fərhad Cabbarov bildirdi ki, Hacı Zeynalabdin Tağıyev zəhmətkeş, xeyirxah, xalqına yanan, varını xalq üçün sərf edən böyük şəxsiyyət olub. Sonra tədbirdə Hacı Zeynalabdin Tağıyev haqqında sənədli film nümayiş etdirildi. Orxan Qasımlı, Vüsal Nəsirov, Rüfət Həmzəyev, Mədəniyyət Xəbərləri.